Ay kız, hiç narahat olma deyirəm sənə. Bayram aşını Supersin yağı ilə hazırla. İnan ki, mühteşem aşı alınacaq. Hələ mənə sağ ol da deyəcəksən. Mən illərdir sevərək istifadə edirəm. Bacı, aşın üzünü ağ edən yağdır. Yağ da Supersin oldusa, aşın da super olacaq. Hə, indi get, get hazırla. Sizin də Novruzunuz Super Novruz olsun. Canınız sağlam, keyfiniz əla, süfrəniz bol olsun.